binə xətib deyirdi məndən heç bir alim idi. Deyirdi məndən üzün tutmuşdu. Xutbə ilə deyil insanlara deyirdi ki, heç 5 ildir söz xutbə eləyirəm. Görmürsüz bu günəzə mən sizə deyim ki, namaz qılmayanlar da xutbəsini eləşirdi. Görmürsüz mən sizə deyim, gedin namaz qılın, gedin oruç tutun. Heç belə şey məndən görmüsüz. Heç vaxt mən belə deməmişəm. Süzax uşaq deyiləm ki mən belə deyim. Siz yetkin insanlarsınız. Üstə namazın gözəlliyini danışaram, ibadətin gözəlliyini danışaram. Uşağa deyərlər, get bunu elə, get bunu elə. Sən özün görüb nəticə çıxartmalısan. Hər şey deminlər kaşempdan izah verir. Amma deyir, sözünü də deyirdi ya. Deyir amma deyir. İzah verməyi bacarmaq lazımdır. Xüsusilə də müasir dönəmdə bax bu dövrdə nəyə ki çatdırmaq istəyirsən, onun təqdimatı çox məhsur dövrdə məhsulun keyfiyyətindən öndə o məhsulu keyfiyyətli təqdim eləməkdir. Keyfiyyətli təqdim eləyə bilsən məhsulunu sat. Keyfiyyətsiz mal olsa, olsa da belədir ya dər. Əsas keyfiyyətli təqdimat. Qərbin, Avropanın uğuru üstünədir. Uğurlarından biri budur ki, onlar keyfiyyətsiz dəyər